İcbari tibbi sığortaya, səhv eləmirəmsə bu qanun 1999-cu ildə qəbul olunmuşdu. Bəs bunun tətbiqi niyə bu qədər yubandı? Siz çox düz dediniz. 99-cu ildə bizim komitə bu layihəni təməlindən işləməyə başladı. Dünyanın bir sıra ölkələrinin biz təcrübəsini öyrəndik. Maraqlı nədir? Demək olar ki, dünyanın az ölkəsi var ki, orada tibbi sığorta yoxdur. Dünyanın bütün ölkələrində tibbi sığorta var. Qonşumuz İranda da var, Türkiyədə də var, Rusiyada da var, Gürcüstanda da var, adlarını saymaq istəmirəm, digər ölkələrdə var. Post-sovet məkanında olan dövlətlərin böyük əksəriyyətində tibbi sığorta fəaliyyət göstərir. Və çox maraqlı bir sistemdir. Nə üçün Azərbaycanda bu yubandı? O dövrlərdə Ulu Öndərimiz bu sənədə imza attı və ardıcıl bunun tətbiqi ilə bağlı işlər görüldü. Açığını deyim ki, bir sıra obyektiv səbəblər vardı ki, bunu eləmək olmurdu. Səbəbin biri oydu ki, sahibkarlıq yeni inkişaf eləmişdi, özəl sektor fəaliyyətə başlamışdı və vergi yükünün artma ehtimalı vardı. Yəni, tibbi sığorta olanda işə götürənin sığorta yükü artırdı. Onları bir müddət buna dayandırdılar. Bəs başqa səbəblər, yəni, məsəl üçün mən eşitmişdim ki, yəni bu gün də o məsələ aktualdır və deyirlər ki, ayrı-ayrı maraqlar əngəldir bu məsələyə. Məsəl üçün, Səhiyyə Nazirliyinə büdcədən pul azalacaq. Maraqları istisna etmirik. Ola bilər o dövrlərdə hansısa maraqlar da olub. Amma digər bir reallıq var ki, səhiyyənin bütövlükdə maliyyələşməsi kökündən dəyişməlidir. Siz təsəvvürün ki, sığorta olunan adam dərmanı, kağızını göstərib dərman pulsuz alacaq. Buyurun, görün nə qədər, hansısa bir sistemə görün nə qədər burada bir ciddi məsələ olur. Digər bir məqam var ki, həkim sığorta olunan həkimi özü seçəcək. Hansı həkim yaxşı həkimdə onun yanına gedəcək. Demək, o həkim yaxşı maaş alacaq, o bursa həkim əmək haqqısını az alacaq. Yəni, burada çoxlu məsələ və bütövlükdə baş düşündürən və narahat eləyən məsələ olur ki, səhiyyənin tövlükdə maliyyə sisteminin yeniləşməsi. Ona görə biz belə uzun bir yol gəldik də. Yəni, 99-dan bu yana haradasa təxminən bir 20 ilə yaxın vaxt keçib ki, bizim qanunumuz var, amma bu məsələnin tətbiqi yoxdur. İndi isə sizin son açıqlamanız oldu ki, biz inşallah yanvar ayından icbari tibbi sığortaya keçid eləyə biləcəyik. Nə qədər real görsənir? Bax, dediyiniz məsələlər mən düşünürəm ki, hələ də aktuallığını saxlayır. Hələ də yəni bizim sahibkarlar, bizim işə götürənlər buna hazırdım ki, biz icbari tibbi sığortaya keçə bilək. Gəlin, biz qınağı müddətin üzərinə qoymuyoruz. Yəni, 20 ilə bunu eləmək, elə bilirsiniz, mümkün olmazdı, olardı. İstək yoxudur, ardıcıllığı yoxudur, sistem yoxudur. Maraqlar bayaq dediniz, toqquşurdu. Çoxlu məsələlər vardı. Biz həmin qanuna bir neçə dəfə dəyişiklik elədik. Məsələn, indi sığorta sistemi ayrıldı. Əvvəllər sığorta sistemi Səhiyyə Nazirliyinin içərisində idi. Gülünc bir məqam idi. Ayırdı, qurum yarandı. 3 il bundan öncə yeni bir qurum yarandı. Biz çox hörmətli baş nazirin müavini Əli Əhmədov bu sistemə rəhbərlik eləməyə başladı. Pilot rayonlar müəyyənləşdi. O rayonlarda biz ilk addımları attıq, təcrübə öyrəndik, negativi, pozitivi gördük. Və eyni zamanda mən sizə deyim ki, keçən ilin əvvəllərində böyük bir seminar keçdi burada. Dünyanın bir sıra ölkələrinin, məsələn, Pribaltika ölkələrində bu tətbiq olunur, Türkiyədə tətbiq olunur. Onların təcrübəsi Rusiyada tətbiq olunur. Onların, məsələn, burada nədir? Sığorta hansı hadisələrə 200-ə qədər xəstəlik növü var? Məsələn, sən burnuna əməliyyat eləyirsənsə, dişini təzəliyirsənsə, burada yoxdur tibbi sığorta. Estetik nəsə əməliyyat aparırsansa, burada sığorta haqqı yoxdur. Hətta, məsələn, dünyaya övlad gətirmə məqamında da sığorta haqqı qisməndir, digər tərəf vətəndaş özü ödəməlidir. Yəni, belə məqamlar da var. Və beləliklə, 200 adda xəstəliyi sığorta sistemi görür. Məsələn, Rusiyada belədir. Başqa ölkələrdə ola bilər, 300 olsun, hansısa ölkədə az olsun, çox olsun. Azərbaycan da bütün bunları araşdırır, ETV eləyir və ortaya Nazirlər Kabinətinin xüsusi sərəncamı ilə ortaya qoyacaqlar. Qanunumuz artıq var. Qanunda əsas müddəalar öz əksini tapıbdır və bunun tətbiqi ilə bağlı həm Səhiyyə Nazirliyinin müvafiq əmr sərəncamları olmalıdır, eyni zamanda Nazirlər Kabinətinin direktiv sənədləri olmalıdır.
O sənədlər də bu məsələnin tənzimlənməsində rol oynayacaq. Qanunu siz hazırlamışsınız da, əminəm ki. Qanunu 99-cu ildə biz hazırlamışıq. Biz onu... Səhiyyə Nazirliyi mütəxəssislər nə deyirlər? O dövrdə o mütəxəssislərini biz Norveciyaya getmişik, Almaniyaya getmişik, dünya təcrübəsini öyrənmişik. Norveçdə, Almaniyada, yox, bu gün nə deyirlər? Ölçələrdə. Bu gün nə deyirlər? Bu günləri əlbəttə onun müsbət məqamlarını hamısı qeyd edir. Görün, çoxlu maraqlı, yenə deyirəm, çox maraqlı məsələlər. Məsələn, bir dənə bir hadisəni danışır. Mingəçevirdə bu məsələ tətbiq olunur. Maliyyələşmə sistemini başlayırlar araşdırmağa. Bir laboratoriya var. Təhlil eləmək üçün də, qanun analizidir, nədir? Sən demə, bu laboratoriyada ehtiyac varmış 9 nəfər işçiyə. Neçə nəfər çalışsa yaxşıdır? 62 nəfər. Nə olur? İxtisar olur. Sonra nə olacaq? Bunlarından iş tapmalıdırlar. İşdən təmin olunmalı. Görün, nə qədər maraqlı məsələ. Tibbi sığortanın tətbiqi digər bir məsələnə etibar elədi. Bir məsələ çıxdı ortaya. Bizdə kommunist dönəmindən uçaskovu həkim deyirlər, sahə həkimi. İndi aydın oldu ki, dünyada saha həkimi deyilən məfhum da çoxdandır. Bitirdi, ailə həkimi məfhumu var. Və Azərbaycanda ailə həkiminə keçid haqqında düşündülər. Digər bir məsələ, dünyada artıq klinik xəstəxanalar var. Məsələn, indi bizdə də var. Bölgələrdə maraqlı klinik xəstəxanalar. İndi hansı yaxşıdır? Hər kətdə bir xəstəxana tiksək və ya regionun mərkəzində bir samballı, belə ən bahalı, mütərəqqi, avadanlıqla təmin olunmuş yaxşı bir klinika isə yaxşıdır. Bax görün, bu məsələ gündəmə gəldi. Və burdan nə nəticə oldu? İxtisar məsələsi meydana çıxdı. Və bəlkə burada ixtisar eləmək o mütəxəssisləri başqa istiqamətdə istifadə eləyək. Digər bir məqam. Yəni, səhiyyənin bütövlükdə strukturuna yenidən baxmaq tələb olundu. Görürsünüz, tibbi sığortanın yubanması, maliyyələşməsinə yenidən baxmaq lazımdır. Mütəxəssislərə yenidən baxmaq lazımdır. Ödəmə, əmək haqqının verilməsinə yenidən baxmaq. Görün, nə qədər böyük bir sistem. Deməli, bu həm də səhiyyədə rüşvət faktorunda aradan qaldıra biləcək bir addım olacaq da. Bax, mən bunu düşünmək istəyirəm ki, bax, bu sövdələşmə, həkimlə pasiyent arasındakı sövdələşmələr ki, var idi, həm də bizim bu öz mentalitetimizə uyğun şəkildə bu həyata keçirilirdi. Bax, bütün bu addımlar aradan ki qaldırılacaq. Bu qarşı tərəfi istənilən halda da rəncidə etməmiş deyil. Bax, bu həkimin kompensasiyası belə deyək, nə olacaq onda? Gəlin, bunu biz biraz başqa cür yenə də baxaq. Biz həkimə mentalitet dedizdə, bizdə qəbul olunub ki, həkimə bir şirinlik verirlər. Bu həkimə şirinlik vermək rüşvət deyil, gələk bunu rüşvətlə qarışdırmıyor, bu başqa-başqa şeylər. Bu belə qəbul olunub, bunun da səbəbləri var da, həkimin əmək haqqısı aşağı idi. Mən də bundan daim narazıyam ki, həkimin əmək haqqısı bəs qədər deyildi. Amma tibbi sığortaya keçəndə isə yaxşı həkim yaxşı maaş alacaq, yaxşı olmayan həkim öz üzərində işləməli olacaq ki, ona da xəstə getsin. Görürsünüz bu məsələ. Və burada digər bir məqam var. Asan xidməti deyilən xidmət bizim Azərbaycanda dünya təcrübəsini ümumiləşdirdi və Azərbaycan modelini müəyyənləşdirdi. Və bununla da görün, nə qədər o kiçik, belə dediyimiz, iyrənc elementlərin qabağını aldı. Bax, tibbi sığortada həmin o bizim düşündüyümüz, biraz da pis baxdığımız məqamların artadan götürülməsinə kömək eləyəcək. Nə olacaq? Sən sığorta haqqını ödəmirsən, sənin sığorta kartın var, gedirsən. Sənə tibbi xidmət göstərirlər. Nə qədər tibbi xidmət göstərirlər, onun haqqı sənin kartından silinəcək. Və sən artıq pulu verəcəksən də, bunu nəqd verməyəcəksən, verəcəksən kartla da. Yəni, o ödəmə olacaq. Əgər belə olursa, sən niyə də həkimə pul verəsən? Sənin pulundan getdi də, sığorta haqqından getdi də. Və beləliklə, həkim də maraqlı olacaq ki, sənə baxsın, o həmin o pulun müəyyən faizi həkimə qayıdacaq. Buyurun. Və oradan dərman pulu, yenə də pasiyent, xəstə burada udacaq, o dərmanı da pulsuz alacaq. Görün, nə qədər maraqlı məqamlar var. Və bugünləri Azərbaycan vətəndaşının güzaranının yaxşılaşması üçün addımın biri budur. Bəs bu sistemin maliyyələşməsi təkcə onda yəqin ki, dövlət tərəfindən olmayacaq da. Bax, o mənbələr haradandır? Biz daim bu haqda da söhbət gedir. Əlbəttə, bu mənbə özü yığılmalıdır hələ. Əgər biz gələn ildə bunun tətbiqinə başlasaq, bu vəsait ora yığılmalıdır. Zaman-zaman orada müəyyən vəsait olmalıdır ki, sonra ona başlayaq. Məsələn, bizim bilirsiniz, sosial sığortada necədir? Orada vəsait var, fond var, sosial müdafiə fondu var. İndi tibbi sığorta fondu var. Vəsait ora toplanacaq və ondan sonra bölünəcək.
həmin dediyimiz qaydada birbaşa müraciət olacaq. Xəstəxanalar burada hesabat verəcək və beləliklə bu maliyyələşmə bu yolla tənzimlənəcək. Əlbəttə burada da ola bilər. İlkin dövrdə dövlətin dəstəyi olsun. Dövlət öz büdcəsindən həmin fonda müəyyən qədər vəsait keçirsin. Xüsusilə hansı səbəblərdən? Necə ki, bu günləri biz sosial sığorta fonduna onun yığdığından 36% əlavəni biz veririk. Dövlət verir. Təkcə o fond yığmır o pulu. Ondan sonra bu da dövlətin öz vətəndaşına qayğısının təzahürüdür. Mən düşünürəm ki, biz tibbi sığortada da ilkin anlarda belə addımları atacaq. Bugün onsuz da biz büdcədən səhiyyəni maliyyələşdiririk. Həmin o maliyyənin müəyyən qismini biz ola bilər tibbi sığorta fonduna verək ki, oradan o maliyyələşmədə problemlər yaranmasın. Və bunun çoxlu müsbət məqamları var. Və biz bu yaxınlarda bir məşğulluq haqqında qanun hazırladıq. Əgər siz diqqət yetirdinizsə, yəni Azərbaycan qanunvericiliyi təcrübəsində nadir hadisələrdən biridir ki, bizə təqdim olunan layihənin 6 fəsilli layihəyə bir fəsil əlavə elədik. Bir fəsil əlavə elədi. O bizim mübahisələrdə, debatlar, cəmiyyətin fikirləri gəldi, orada toplandı və qeyri-formal demək, məşğulluq məfhumu yarandı. Bugün Azərbaycanda bizim təxmini təhlilimiz göstərir ki, 1 milyon 200 min vətəndaş əmək haqqını alır, amma heç yanda sığorta haqqı ödəmir. Bunu mən evdə xidmətlər də ola bilər, evdə sürücülər də ola bilər, hansısa başqa məsələlər də ola bilər. Eyni zamanda şadlıq evində çalışanlar, tikintidə çalışanlar, bizim bugün nə qədər elə var ki, qeydə alınmıblar. Bax, o adamlar bu günləri sahibkara gedib demirlər ki, niyə məni qeydə almamısa, niyə mənlə müqavilə bağlamısa, demirlər. Çünki nəyə görə? Bunu pensiyaya çıxanda o hiss eləyəcək, 20 ildən sonra, 30 ildən sonra. Amma tibbi sığorta başlayandan sonra, vətəndaş artıq görəcək ki, necə olur? Bunun yanındakı adam qeydə alınıb, o qeydə alınan gedir, dərmanı pulsuz alır, həkimə pulsuz gedir. O sığortanın müsbət məqamlarını gözü ilə görəcək və gedib yapışacaq sahibkarın işə götürənin yaxasını, mənə də qeydə al. Çünki tibbi sığortaya, demək, bu da cəlb olunmalıdır. Bak, görün, bunun özü, mən sizə əmin edirəm, haradasa ən azı bir ilə 300 min adamın yenidən qeydə alınmasına gətirəcək. Hər il belə olanda 1 milyon 200 min heç olmasa yarısını biz qeydə ala biləcəyik. Və yarısı o sosial sığortanın, tibbi sığortanın, icbari sığortanın digər növlərinin müsbət məqamlarından faydalanacaqlar. Dərman pulsuz alacaq, həkimə pulsuz gedəcək. Və eyni zamanda bax, biz indi işsizlikdən sığorta elədik. Adam obyektiv səbəbdən işsiz qalanda, oradan, o fonddan faydalanacaq, özünü məşğulluq üçün orada vəsaitlərdə. Digər məqamlar var ki, bu da əlbəttə vətəndaşın işsizlikdən sığortalanmasına gətirib çıxaracaq, yəni işsiz qalmasın. Mən dünən doncu sualımı verirəm. Bax, bu icbari tibbi sığortanın tətbiqindən ən çox kimlər qazanacaq? Vətəndaş qazanacaq, dövlət qazanacaq, işə götürən qazanacaq, kim qazanacaq ən sonunda? Siz hamısını sadaladınız. İcbari tibbi sığortadan birinci növbədə vətəndaş qazanacaq, ikinci növbədə həkimlər qazanacaq, üçüncü səhiyyə sistemi qazanacaq, dördüncü dövlət qazanacaq, beşinci bütövlükdə cəmiyyət qazanacaq. Ona görə də mən hesab edirəm ki, çox önəmli bir məsələdir. Möhtərəm Prezidentimiz buna xüsusi diqqət yetirir. Bayaq mən səsləndirdim. Bizim baş nazirin müavini, çox hörmətli Əli Əhmədov cənabları bu sistemə, bu tətbiq olunmaya rəhbərlik edir və ardıcıl, sistemli, mən sizə deyim ki, çox belə nəticəli demək, rəhbərlik var və düşünürəm ki, gələn ildə bu kütləvi özünə ünvan tapa biləcək. İnşallah.